Salam dostlar, mən Mustafa F. Kemal, Handex komandasının üzvüyəm. Bugünkü video dərsdə sizinlə Excel-in yeni funksiyaları haqqında danışacağım. Daha dəqiq desəm, Office 365 versiyasının beta kanal istifadəçiləri üçün təqdim etdiyi Take, Drop və Expand funksiyaları haqqında. Başlayaq Take funksiyasında. Take funksiyası müəyyən bir massivin alt çoxluğunu qaytarır. Yəni, müəyyən bir diapazondan bizə lazım olan məlumatları çıxarır. Uyğun olaraq üç argumenti var. Array verilən massiv veya diapazon, rows götürülməli olan sətir sayı, columns götürülməli olan sütun sayı. Gəlin nümunə üzərindən bu funksiyanın iş prinsipinə baxaq. Uyğun olaraq mən bərabərdir take funksiyasını yazıram. Gördüyünüz kimi həmin 3 argumenti artıq görmüş oluram. Mənə bu ərazidən təsəvvür edin ki, bax bu nəticələri görmək lazımdır. Yəni uyğun olaraq ilk 4 sütun, ilk 5 sətirdə olan məlumatlarım. Bunun üçün ərazini daxil edirik. Rows hissəsinə İlk 5 sətir dediyimizə görə 5 ədədimi daxil edirəm. Mötərizəm bağlayıb Enter düyməsini klikləyəndə istədiyim cavabı almış oldum. Gördüyünüz kimi burada columns vacib bir argument deyil. Daxil etməsək də olar. Əgər daxil etməsək, neçə sütundan ibarətsə də həmin sütunların hamısını bizə cavab olaraq göstərmiş olacaq. Yox, əgər biz doğrudan da ilk 4 sütunu görmək istəyiriksə də, bu zaman artıq 3-cü argumentimizi, yəni columns-u yazmaq məcburiyyətindəyik. Buraya isə uyğun olaraq 4 yazıram. Mötərizəm bağlayıb Enter düyməsini klikləyəndə istədiyim nəticəni almış olacaq. İndi isə gəlin drop funksiyasına baxaq. Bu funksiyalarla tanış olaq, sonda isə bir tapşırıq case işləyəcəyik sizinlə. Drop funksiyası take funksiyasının gördüyü işin əksini görür. Yəni, əgər take funksiyası müəyyən bir ərazinin müəyyən hissəsini götürürdüsə də, drop funksiyası onun əksini, yəni massivin müəyyən hissəsini silmiş olacaq. Onun da uyğun olaraq 3 argumenti var, verilən massiv veya diapazon. Rows, columns eyni olaraq qalır, sadəcə artıq burada rows, columns silinməli olan sətir sayını və silinməli olan sütun sayını göstərir. Take funksiyasında olduğu kimi bu funksiyada da əgər biz rows və ya columns hissəsinə müsbət ədədlər yazarıqsa da, yəni rows da müsbət ədəd yazılarsa da, bu zaman yuxarıdan mənfi olarsa da aşağıdan sayacaq. Columns hissəsində isə müsbət ədəd yazılarsa da soldan, mənfi yazılarsa da sağdan saymış olacaq. Təsəvvür edin, bizim belə bir ərazimiz var və biz bu ərazinin son 5 sətrini silmək istəyirik. Bunun üçün bərabərdir drop funksiyasını yazıram. Gördüyünüz kimi ərazimi daxil edəcəm. Sondan 5 sətri silmək istəyirəm deyən mən bura mənfi 5 yazmış olacağım. Aşağıdan başlayır saymağa və uyğun olaraq mənim 5 sətrimi silmiş olacağım. Gördüyünüz kimi Əsgərov Kamran Natiq oğlumda dayanır. Ondan sonra isə mənim 5 belə desəm əməkdaşım var. Və mən son 2 sütunu görmək istəmirəmsə də artıq burada mənfi 2 yazmış olacağım. Bu artıq o deməkdir ki mənim son 2 sütunumu silmiş olacağım. Gördüyünüz kimi istədiyimiz nəticəni almış olduq. Əgər burada ədəd müsbət yazılarsa da, əlbəttə 5 sətri, misal üçün, yuxarıdan silmiş olacaq. İndi isə gəlin expand funksiyasından tanış olaq. Expand funksiyası sətirlər və sütunlar əlavə etməklə massivi genişləndirir. Yəni, tutaq ki, sizin 5 sətir, 4 sütundan ibarət bir məlumatınız var, siz isə onların sətir və sütun sayılarını artırmaq istəyirsiniz. Bunun 4 argumenti var, yəni bu funksiyanın array, genişləndirilməli olan massiv veya diapazon, rows, genişləndirilmiş massivin sətir sayı, columns, genişləndirilmiş massivin sütun sayı, bir də padwidth, uyğun olaraq yaradılmış yeni xanalarda, yəni aydın məsələdir ki, massiv diapazon genişlənirsə orada yeni xanalar yaradılacaq, hansı dəyər yazılsınsa onu daxil edəcək. Susmaya görə bu ENA xətasıdır. Baxaq. Uyğun olaraq mən bərabər expand funksiyasını yazıram. Təsəvvür edin ki, bizim belə deyərdim, cədvəlimiz uyğun olaraq 18 sətirdən və 6 sütundan ibarətdir. Mən isə onun həm sətirini, həm də sütununu bir vayda artırmaq istəyirəm. Bunun üçün ərazimizi daxil edirik. Və sətir sütuna əgər fikir verdisə də genişləndirilmiş artıq massivin sətir sayı soruşur. Yəni mən burada bir sətir genişləndirmək istəyirəmsə də bir daxil etməməliyəm. Mən uyğun olaraq 19 daxil etməliyəm ki, mənim ərazim 19 sətirdən ibarət olmuş olsun. Mötərizəm bağlayıb Enter düyməsini klikləyəndə gördüyünüz kimi bizim bir sətrimiz artıq bura əlavə edildi və ENA xətalarıyla birlikdə. Əgər bir sütun da genişləndirmək istəyiriksə də, bu zaman artıq sütun saylarını 7-yə bərabər etməliyik. Və əgər bu ENA xətaları əvəzinə başqa bir söz və yaxud işarə görmək istəyirsə də tam rahat şəkildə onu 4-cü argumentə yaza bilərik. Tutaq ki, hal-hazırda sadəcə çiri işarəsini daxil edir. Enter düyməsini klikləyirəm.
yaxud çirə əvəzinə ulduz yaza bilərsiniz. İstədiyiniz söz, cümlə və yaxud dəyər daxil etmək bura mümkündür. İndi isə gəlin bu funksiyaların köməkliyi ilə müəyyən bir tapşırıq yerinə yetirək. Tapşırığımız nədən ibarətdir? A1 xanasında seçilmiş kateqoriya uyğun ən baha 5 məhsulu seçməli. Yəni burada solo soba yazılıbsa da, solo soba uyğun ən bahalı 5 məhsulumuz seçilməlidir və A1 xanasındakı məlumat dəyişəndə cavablarımız da uyğun olaraq dəyişilməlidir. Ancaq mən cavab olaraq bu, belə deyərdim, dəyərlərimdən, ancaq bu dəyərlərimi istəyirəm. Məhsulumun adı olsun, firması, ölkəsi, qiyməti və maya dəyəri. Yəni uyğun olaraq mənə kateqoriya və alt kateqoriya lazım deyil. Zaten alt kateqoriya həmişə solo soba olmuş olacaq. Alt kateqoriyanı da daxil edəndə orada kateqoriyanın nə olmağının bizə tutaq ki, hal-hazırki tapşırıqda bir mənası yoxdur. Uyğun olaraq mən ilk növbədə bütün solo sobaları hal-hazırda burada göstərməliyəm. Bunun üçün filter funksiyasından istifadə ediləcək. Bu funksiya haqqında keçmiş dərslərimizdə ətraflı danışmışıq. Kimi maraqlıdırsa da izləyə bilər, tövsiyə olunur. Uyğun olaraq ərazimi daxil edəcəm. Hal-hazırda mənim ərazim bax bu cədvəlimdir. Bu cədvəlimin də adı gördüyünüz kimi məhsuldur. Mən deyirəm məhsul cədvəlimi mənim filter eləməlisən. Bəs deyir hal-hazırda qoyduğun şərtin nədən ibarətdir? Mən isə qeyd edirəm ki, alt kateqoriyam uyğun olaraq bərabər olmalıdır. Solo soba eyni şiddə olduğuna görə, bax bu yazını silə bilərik, oxunaqlığımız daha çox olsun deyən. Mötərizəmi bağlayıb enter düyməsini klikləyirəm. Gördüyünüz kimi bütün solo soba haqqında məlumatları biz burada göstərmiş olduq. İndi mənə lazımdır ən baha 5 məhsul. Yəni bu o deməkdir ki, mənim məlumatlarım uyğun olaraq böyükdən kiçiyə doğru düzülməlidir və mənə lazımdır ki, həmin bu qiymət hissəsində yuxarıda ən böyükləri qalsın. Çünki mən daha sonra uyğun olaraq müəyyən bir funksiyalarım köməkliyində ilk 5 sətri kəsib götürəcəm. Bunun üçün mən sort funksiyasını daxil edirəm. Yəni burada yazaq, daha rahat olsun deyə. Sort funksiyasını yazıram. Sort indeks olaraq daxil edəcəm ki, mənə hal-hazırda qiyməti lazımdır, yəni 6. Mötərizəmi bağlayıb enter düyməsini klikləyəndə birinci ucuz məhsulların göründüyünü görə bilərik. Daha sonra isə əgər əksinə düzmək istəyiriksə də bu zaman düzülüşü sadəcə istiqamətini dəyişmiş olacaq. Gördüyünüz kimi artıq məhsullarım bahadan ucuza, yəni qiymətlər uyğun olaraq böyükdən kiçiyə düzülmüş oldu. İndi artıq mən bu ərazidə tam rahatlıqla deyə bilərəm ki, mənim ilk 5 sətrimi kəs götür. Bunun üçün mən take funksiyasından rahatlıqla istifadə edə bilərəm. Nəyə görə bununla bu zaman drop funksiyasından istifadə olunmur? Çünki biz aşağıdan neçə bir məlumatımızı silmək istədiyimizi bilə bilmirik. Bizə hal-hazırda ilk 5 sətri götürmək lazımdır. Buna görə də mən gəlib take funksiyasından istifadə edirəm. Array isəm olur mənim sort funksiyamın cavabı, rows bölməsinə isə 5 daxil edirəm. Mötərizəmi bağlayıb enter düyməsini klikləyəndə istədiyim cavabı almış oluram. Biz sizinlə dedik ki, mənə ilk bax bu iki sütun lazım deyil. Mən əslində take funksiyasına deyə bilərəm ki, tutaq ki, sağdan müəyyən bir məlumatlarımı götür, sadəcə sol tərəfdən saymaq daha rahatdır deyən və onları silmək istəyirik deyən, biz burada gəlib daha sonra drop funksiyasını yaza bilərik. Drop funksiyası üçün ərazim bu qalır. Sətirlərimə dəyməyəcəyimə görə oraya heç nə daxil etmirəm. Kolum hissəsini isə sadəcə 2 yazıram. Yəni soldan 2 sütunumu kəs götür. Mötərizəmi bağlayıb enter düyməsini klikləyəndə istədiyim cavabı almış oluram. Artıq bura fərqi yoxdur. Hər hansısa bir məhsul yazsaz, bu zaman sizə ən bahalı 5 məhsulu göstərmiş olacaq. Bax, bu qədər sadə yoldaşlar. Videonu bəyəndinizsə də like etməyi, rəylərdə öz fikrinizi bildirməyi unutmayın. Sizin aktivliyiniz bizim tək motivasiya mənbəyimizdir. Sağ olun.